Hər vaxtınız xeyir. Real TV Qırğızistanın paytaxtı Bişkekdən məlumatlar ötürməyə davam edir və biz artıq növbəti ünvandayıq və bura Nizami Gəncəvi adına məktəbdir. Bişkekdə yerləşir, mərkəz isə yaxın bir ərazidə və artıq 2 ildir ki, bu məktəbdə tədris davam edir. 2022-ci ildə məktəbin açılışı baş tutub və bu məktəbin də açılışında Prezident İlham Əliyev və Qırğızistan Respublikasının Prezidenti Sadır Joparov iştirak ediblər. İlk növbədə Heydər Əliyev məhz adını daşıyan, Ulu Öndərin adını daşıyan məktəbdə biz olduq və oradan informasiyaları ötürdük və daha sonra isə elə 2 il bundan əvvəl olduğu kimi növbəti etapda biz Nizami Gəncəvi adına məktəbdəyik ki, bu məktəbin də tikintisi Azərbaycan dövləti tərəfindən həyata keçirilib və bu məktəbdə 1900 uşaq tədris ala bilir. Elə adını daşıdığı Nizami Gəncəvinin də burada əsərləri nümayiş olunur, onun haqqında məlumat verici belə plakatlar, broşurlar yerləşdirilib, məlumat lövhələri var. Leyli Məcnun, Xosrov Şirin və İskəndərnamə, Xəmsə kimi Sirlər xəzinəsi kimi əsərlərinin məhz nümayiş olunması və onlar haqqında qısa məlumat burada bir növ plakatlarda yerləşdirilib ki, burada tədris alan uşaqlar məlumat alsınlar bununla bağlı. Ümumiyyətlə, münasibətlərimiz bütün sahələrdə inkişaf edir Azərbaycanla Qırğızistan arasında. Demək olar ki, hər bir sahədə biz münasibətlərimizin o dinamikasına şahidlik edirik və ələxüsusə bu sahədə təhsil sahəsini vurğulamaq yerinə düşər və yeri gəlmişkən Qırğızistan Respublikası tərəfindən də işğaldan azad olunan ərazilərimizdə məktəbin tikintisinin inşasının o təməli də qoyuldu hər iki prezidentin iştirakı ilə. Ümumiyyətlə, münasibətlərimiz necə inkişaf edir və bu istiqamətlərdə təhsil sahəsi hansı mərhələdə dayanıb və bundan sonraki proseslər və layihələr nədən ibarət olacaq? Yanımda müsahibim var, Xansevər Baxşəliyev, Azərbaycanın Qırğızistandakı diasporasının sədri. Ondan alacaq informasiyaları. Здравствуйте, спасибо за ваше время. На данный момент мы находимся в школе имени Низами Гянчеви. Я бы хотела, чтобы вы рассказали именно об этой школе, так же, конечно же, как наши отношения развиваются. Еще раз здравствуйте. Данная школа была открыта во время официального визита господина президента Азербайджанской республики Ильхама Алиева в Кыргызскую республику. Сначала была открыта школа имени Гейдара Алиева, которую мы с вами до этого посетили. Затем открыта Ильхамом Алиевым и Садыром Джапаровым школа имени Низами Гянчеви. Школа построена полностью на средства Азербайджанской республики. Мы можем как раз пройтись, чтобы наши зрители тоже увидели школу. Школа построена на средства Азербайджанской республики. Это как дар, как подарок кыргызскому народу. Школа имени Низами Гянчеви и парк дружбы Кыргызстан-Азербайджан. Здесь, как вы уже сказали, обучается около 2000 детей. Школа очень нравится, построена в современном стиле и даже в стиле, немножко в азербайджанском стиле, да, снаружи, если вы сейчас заметили. Все официальные делегации, которые приезжают с Азербайджана, мы с ними обязательно проводим экскурсию по их желанию. Они приезжают сюда, Низами Гянчеви, и также приезжает школа имени Гейдара Алиева. Взаимоотношения Азербайджана и Кыргызстана на данном этапе они находятся на таком подъеме. Таких взаимоотношений, если честно и открыто говоря, не было. Но с визитом Садыра Нургужевича в Азербайджан в 2021 году, если я не ошибаюсь, эти отношения пошли вверх. Такой, знаете, как локомотив, потому что через полгода был сразу же ответный визит президента Азербайджанской республики в Кыргызскую республику. Ну, отношения находятся на очень высоком уровне. И я думаю, это еще
Ну, для нас это может быть высокий уровень, но эти отношения не будут останавливаться, будут развиваться дальше, так как мы не просто две дружественные страны, которые жили на постсоветском пространстве. Мы, Кыргызстан, Азербайджан, кыргызы, азербайджанцы, это два близких этноса, два близких народа, два тюркских народа. И вот сегодня вы сами видите, саммит проходит у нас в Кыргызской республике. И для нас, азербайджанцев, проживающих в Кыргызской республике, это очень приятно для нас, что мы, наша родина Кыргызстан, но наша историческая родина Азербайджан. И когда вот эти частые визиты за эти два года, буквально очень часто происходят визиты на различном уровне, мы как диаспора встречаем гостей с Азербайджана, проводим презентации книг, проводим, вот у нас с Азербайджана еще приезжают 8-9 ноября еще гости, мы с ним будем конференцию совместную проводить, праздновать, проведем конференцию, посвященную Зафергину, посвященную Дню флага в Азербайджане. Что еще? Спасибо за ваше время. Вы очень обширно ответили на мой вопрос. И желаем вам удачи. Спасибо еще раз. Dedim ki, müsahibim Azərbaycanın Qırğızıstandakı diasporasının sədriydi və o məhz məktəblə bağlı informasiyanı ilk növbədə izləyicilərimizlə bölüşdü və o qeyd etdi ki, bəli, bu məktəb 2000-ə yaxın şagirdi oxuması üçün tikilib və tam olaraq Azərbaycan dövləti tərəfindən maliyyələşdirilib və hətta vurğuladı ki, Azərbaycan o mədəniyyətinə xas olan bir növdə tikilib və hətta çöldən içəri girəndə, yəni məktəbə daxil olarkən belə bunu görmək mümkündür. Eyni zamanda o vurğuladı ki, Qırğızstanla Azərbaycan arasındakı münasibətlər mütəmadi olaraq inkişaf edir və bunu əvvəl belə deyildi. İndi bizi çox sevindirir və Sadır Joparovun məhz Qırğızstan Respublikasının prezidentinin Azərbaycana səfəri və daha sonra isə heç yarım il keçmədən cavab səfəri. Prezident İlham Əliyev bura gəldi və daha sonra isə münasibətlərimiz mütəmadi olaraq inkişaf etdi və deyərdi ki, bu lokomotiv rol oynadı, artan xətt üzrə getdi, yəni bu münasibətlərimizin inkişafı və hazırda da münasibətlərimiz bütün sahələr üzrə inkişaf edir və dayanmır. Hətta o vurğuladı ki, bu təbii ki, belə deyək ki, Azərbaycanda yaşamayan azərbaycanlılar üçün hələ yalnız başlanğıcdır, bu bizi çox sevindirir dedi. Və eyni zamanda da o vurğuladı ki, bəli, bugün Azərbaycanda yaşamayan azərbaycanlıların, məhz Qırğızstanda yaşayan azərbaycanlıların bu münasibətlərin inkişafında rolu da əvəzsizdir və eyni zamanda da vurğuladı ki, Qırğızstan Respublikasında sammit keçirilir. Bir daha vurğulamaq lazımdır ki, Türk dövlətləri başçılarının 11-ci zirvə görüşü bu günlərdə Qırğızstanda paytaxt Bişkekdə keçirilir və sabah bu tədbir reallaşdırılacaq. Bu isə bir mənalı şəkildə Şuşa zirvəsindən, qeyri-rəsmi o zirvə görüşündən sonra, Qarabağ bəyanaməsindən sonra münasibətlərin tam formada inkişafı deməkdir və təbii ki, münasibətlər tək Qırğızstan Respublikasından deyil, digər türk dilli dövlətləri ilə də inkişaf edir və burada Prezident İlham Əliyevin də rolu əvəzsizdir. Bir daha xatırlatmaq istəyirəm ki, elə əbəs yerə məhz Prezident İlham Əliyev İnaqurasiya mərasimində vurğulamadı ki, bizim ailəmiz Türk ailəsidir və bizim başqa ailəmiz yoxdur. Bu saata olan informasiyalarımız bunlardır. Bir daha vurğulayım ki, hazırda biz Nizami Gəncəvi adına məktəbdəyik ki, Azərbaycan dövləti tərəfindən Qırğızstan Respublikasında inşa olunub və Qırğız xalqına hədiyyə edilib. İnformasiyalarımız yeniləndikcə məlumat verməyə çalışacağıq.